Qardımlı şəhərinin asma körpüsü. Gözəl bir yay yağışı yağır. Beləş çayı. Suyu gördü. Maşallah olsun. Təbiətin gözəl vaxtıdır. İstirahət parkı. Gölgəli ağaclar. Burada gözəl bir əliyar bulağı var qarşıda. Doktoru suyu, sərin suyu olan bir çeşmədir. Bir yaşıllıq var, bu da yardımlıq. Tarix yaşılası müzeyi. Xəqanım əlim, əsl istirahət zamanıdır. Bax, bu yay yağışı ələ düşməz. Bəli, təbiətin nurudur, gözəllikdir. Xəqanım əlim, yardımımızın dəyərli ziyalılarından biri. Maşallah olsun. Şagirdlərinin hər birinin uğuruna sevinir. Öz övladları kimi. Elə bir sərinlik yağır görürəm. Necə gözəl. Narın yağışı. Bax, gözəl. İyulun 25. 25 iyulda. Özdə 2 günlük o qızmar istilərdən sonra bu cür yağışın olmağı çox yerinə düşdü. Bu da yardımlı ərazisində aşşarlanan dəyirman daşlarıdır, əl daşlarıdır. Məzarlardır. Bax. Qoçbaşlar. Yardımlının torpağının altı da üstü də tarixdir, maşallah olsun.